Salam əziz kanal izləyiciləri, Agana MMC 9-cu mikrorayonda 22 mərtəbəli binanın 3-cü mərtəbəsində satışda olan mənzilə baxış keçirəcəyik. Ya Allah, bismillah. Bu isə yoldan giriş hissə və bu gördüyünüz hissə isə məhləsidir binanın, yeni Novastroka binadır. Deməli, burada böyle bir Sigma liftləri, sakit və sürətli Sigma liftləri və 3 ədəddir bu liftlərdən. Əziz dostlar, indi isə mənzilin içərisindəyik. Mənzilimiz 68 tam. Onda 5. 7. Onda 7 kvadratdır. 68 tam onda 7 kvadratdır. Təmirdən yeni çıxıb və qiyməti də təklif olunur 137 min manata. Bu gördüyünüz qonaq otağı idi. Bu sanitar qovşağı. Görürsünüz. Bura spalnisi. Buradan balkona çıxışı var. Avtobus dayanacağına. Avtobus dayanacağına baxır. Bu burası kombisi yenidir. Pərdələr asılıb. Işıqlandırma, alı, hər bir şey hazırdır. Ama isti polu da var. Bu hissədə isti pol. Daha belə yük üçün şıqaf yığılıb. Bu hissədə mətbəx. Bu hissədə mətbəx və qonaq otağı zalı. Zaldan və yataq otağından balkona çıxış var. 9-cu mikrorayon avtobus dayanacağı. 22-ci mərtəbəsi. Bəli, 22-nin 3-cü mərtəbəsi.